Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 13 may 2020-ci il tarixində Azər Bəhlüloğlu Qocayevi Kəlbəcər rayon İcra Hakimiyyətinin başçısı təyin edib. Modern As saytının məlumatına əsasən, Azər Bəhlüloğlu Qocayev 1985-ci il sentyabrın 7-sində Sumqayıt şəhərində anadan olub. 1992-2003-cü illərdə Sumqayıt şəhəri 31 saylı orta məktəbdə orta təhsil alıb. 2003-cü ildə Sumqayıt Dövlət Universitetinin Elektroenergetika və Enerji Maşın Qarması Fakültəsində daxil olub. 2007-ci ildə həmin universiteti bitirərək həqiqi hərbi xidmətə yollanıb. 2009-cu ildə Bakı Elektrik Şəbəkə Açıq Səhmdar Cəmiyyətində mühəndis vəzifəsində çalışıb. 2010-cu ildə Azərenerji Açıq Səhmdar Cəmiyyətinin Sumqayıt Elektrik Stansiyasında mühəndis vəzifəsində çalışıb. 2012-ci ildə Sumqayıt Rayon Elektrik Şəbəkə MMD-də mühəndis işləyib. 2015-ci ildə Azərişik Açıq Səhmdar Cəmiyyətində mühəndis vəzifəsində çalışıb. 2017-ci ildən isə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin İnfrastruktur Departamentində bölmə rəisinin müavini, 2018-ci ildə İnfrastruktur Departamentində Elektrik Təchizatı Xidmətinin xidmət rəisinin müavini, 2019-cu ildən isə Elektrik Enerjisinin Satışı və İstifadəsinin Səmərəliyinə Nəzarət Şöbəsinin rəisi vəzifəsində çalışıb. Son təyinata dək Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətində işləyir. Yeni Azərbaycan Partiyasının üzvüdür. Yeni icra başçısı ailəlidir, iki övladı var.